Milli Məclisin sədri Oqtay Əsədov Qazaxıstanın paytaxtı Nur-Sultan şəhərində keçirilən Avrasiya ölkələri parlament sədrlərinin 4-cü konfransında çıxış edib. Bildirib ki, bu konfrans Avrasiyanın bugünü və gələcəyi ilə bağlı olan mühüm məsələlərin böyük bir kompleksini müzakirə etməyə imkan yaradır. Avrasiyanın spesifik xarakteristikalara malik olduğunu deyən Oqtay Əsədov parlamentlərarası əməkdaşlığın və onun keyfiyyətcə yeni mərhələsi olan parlament diplomatiyasının əhəmiyyətini qeyd edib. Sədr bildirib ki, Avrasiya məkanında mövcud olan problemlərin, o cümlədən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə qarşılıqlı hörmətə və etimada əsaslanan siyasi dialoq, tərəfdaşlıq və iş birliyi kömək göstərə bilər. Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop da CBC-yə eksklüziv müsahibəsində Dağlıq Qarabağ münaqişəsi ilə bağlı ölkəsinin mövqeyinin dəyişməz olduğunu deyib. Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınmış ərazisinin 20%-ni, yəni Dağlıq Qarabağ və regionun onun ətrafında 7 rayon işğal edilmişdir. Etnik təmizləmə aparılmış, Ermənistan ərazisindən və Azərbaycan işğal olunmuş torpaqlarından 1 milyon dinc sakin boğulub tədərgin salınmışdır. Uzun illərdən bəri Azərbaycan beynəlxalq birliyə çağırışla edərək, ədalətin bərpa olunmasının beynəlxalq təşkilatların qəbul etdikləri sənədlərin həyata keçirilməsini tələb edir. Bu baxımdan Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 4 qətnaməsi, Birləşmiş Millətlər Təşkilatının Baş Məclisinin qətnaməsi, Avropa Şurası Parlament Assambleyası, Avropa Parlamentinin və digər beynəlxalq təşkilatların qətnamələrinin getirməsi zərurətinə bir daha diqqətinizi cəlb etmək istəyirəm. Biz əminik ki, bu münaqişənin, eləcə də digər oxşar münaqişə və problemlərin hamılıqla qəbul edilmiş beynəlxalq hüquq normaları və prinsipləri, xüsusən onların arasında başlıca prinsip olan dövlətlərin sərhədlərin toxunmazlığı və ərazi bütövlüyü prinsip əsasında nizama salınması Avrasiya qitəsində və bütün dünyada sülhün, sabitliyin, ədalətin və təhlükəsizliyin təmin edilməsi üçün şərh xidmət edə bilər. Türkiyə Dağlıq Qarabağ məsələsində Ermənistanın yanlış yaptığını, bir işgalci olarak bölgede bulunduğunu, Azerbaycan topraklarında işgalci olarak bulunduğunu söylüyor eskiden beri. Azerbaycan'ın yanında bu konuda, bu konunun uluslararası hukuka göre çözülmesi gereken bir sorun olduğunu, bölge barışını tehdit eden bir sorun olduğunu düşünüyoruz. Ermenistan'ın bir an önce bu saldırgan tutumundan vazgeçerek Azerbaycan'la uluslararası hukuka uygun bir şekilde bu Dağlık Karabağ sorununun çözülmesi için görüşme yapması gerekir diye düşünüyorum.